Azərbaycanda icra məmuru döyülüb. Bu barədə sosial şəbəkələrdə vəkil Adəm Məmmədov video görüntü paylaşıb. O bildirib ki, Binəqədi rayon icra və probasiya şöbəsinin əməkdaşı Faiq Əkbərov icra məmurunun səlahiyyətləri çərçivəsində qanuni tələblər irəli sürərkən döyülüb. Hadisənin nə vaxt baş verdiyi barədə məlumat yoxdur. Hadisə ilə bağlı rəsmi qurumlar münasibət bildirməyib. Gelmiyor musun? Ne kadar? Ne kadar?